1'den 5'e qiymətləndirsək, mən 3 sayardım. Ortalama değerim 3 olardı. Yəni kafi qiymətləndirirəm. Nəyə görə kafi? Bir sıra məsələlər var ki, vətəndaş cəmiyyətinin hal-hazırki durumunu təsir edir. Əlbəttə bunların böyük əksəriyyəti mənfi faktorlardır. İlk öncə vətəndaş cəmiyyəti uzun illərdə Azərbaycanda siyasi təzyiqlər məngənəsində var olmaq mücadiləsi aparır. İkinci bir məsələ vətəndaş cəmiyyət təşkilatlarının normal fəaliyyəti üçün hüquqi məhdudiyyətlər var. Hüquqi çərçivə, hüquqi baza dəyişilməlidir. Bunlar dəyişmir. Və nəhayət üçüncü əsas faktorlardan biri vətəndaş cəmiyyətinin maliyyə dayanıqlılığı yoxdur. Yəni maliyyə davamlılığı zəifdir. Yəni maliyyə deyəndə söhbət ilk öncə ağla gəlməsin ki, xaricdən maliyyələşmə və s. Xeyr, ölkədə vətəndaş cəmiyyəti qurumlarının yəni yerli resurslar hesabına, könüllü iyanələr hesabına, milli donorlar hesabına yaşaması, formalaşması çox müşkül bir məsələyə çevrilib və bu da özünün mənfi təsirlərini göstərir. Dördüncü amil kimi mən göstərmək istərdim. Vətəndaş cəmiyyəti qurumlarının, bu sektorda çalışan insanların, fəalların, belə deyək, institusional dəyərləri, kollektiv dəyərləri tam olaraq əks etməməsi, tam olaraq mənimsəməməsi. Yəni, ayrı-ayrı fərdlər çalışır, amma institusional səviyyədə çalışmaq, institusional bir iş ortaya qoymaq ənənəsi, əfsuslar olsun ki, tam oturuşmayıb. Bu da çox ciddi problemlərdən biridir. Və nəhayət bir dənə faktor mən deyərdim ki, cəmiyyət, vətəndaş cəmiyyətinin rolunu hələ də çox yüksək səviyyədə dəyərləndirə bilmir, qiymətləndirə bilmir. Bu sektora qoşulmaq, bu sektorun bir parçası olmaq ən azından Avropa ölkələrindəki kimi, hətta mən deyərdim bəlkə Türkiyədə olduğu kimi çox inkişaf etməyib. Yəni, hər kəs öz-özünü təşkilatlandıra bilər. Hər kəs hansısa təşkilatlara qoşula bilər. Yəni, bu ənənə bizdə əfsuslar olsun ki, formalaşmıyor. Bizdə vətəndaş cəmiyyətinlə bağlı mənfi stereotiplər var. O stereotiplərin yaranmasında hakimiyyətin özünün də rolu var. Amma təbii ki, vətəndaş cəmiyyət sektorunda olan birliklərin, təşkilatların, qurumların, fondların özlərinin də bu prosesə bu və ya digər formada tövbələri olubdur. O baxımdan mən kafi qiymətləndirəm. Nə çox yüksəkdir, nə də demək olmaz ki, fəaliyyətləri çox aşağıdır, çox yaratmazdır. Var olmaq bir mücadiləsə aparırlar. Bizim vətəndaş cəmiyyəti qurumlarıyla bağlı ciddi illüziyalarımız olubdur. Yəni, bu, biz vətəndaş cəmiyyəti təşkilatlarını çox oturuşmuş, köklü bir qurumlar hesab etmiş. Amma göstərdi ki, o hücumlar, təzyiqlər göstərdi ki, heç də belə deyil. Çünki vətəndaş cəmiyyət təşkilatlarının dirənişi baş vermədi. Bir dirəniş yaşanmadı. Müqavimət olmadı. Mən vətəndaş cəmiyyəti təşkilatlarıyla bağlı 15 il öncəki durumu sadəcə hesab edirəm ki, həmin dövrün mühiti bir qədər vətəndaş cəmiyyətlərin fəaliyyəti üçün əlverişli olub. Dövlətə də lazım idi ki, həmin dövrdə vətəndaş cəmiyyəti qurumları olsun. Çünki Azərbaycanda siyasi şərait 15 il bundan öncə elə idi ki, ölkənin siyasi, hakim siyasi elitası qərb təşkilatlarından, beynəlxalq aləmlə sıx ünsiyyətdə olmaq istəyirdi və istəyirdi ki, maksimum şəkildə Azərbaycanda mövcud olsunlar. Buna görə bura beynəlxalq qurumlar dəvət olunurdu, təşkilatlar gəlirdilər, çalışırdılar, imitasiya eləməyə çalışırdılar ki, baxın, ölkədə demokratik mühit var, qərb təşkilatları çalışa bilir, fəaliyyət göstərə bilir. Və vətəndaş cəmiyyəti qurumları da çox zaman həmin beynəlxalq təşkilatların layihələrində iştirak etmək naminə süni olaraq təşkilatlanırdılar. Yəni, təbii təşkilatlanma baş vermirdi. Tutaq ki, Türkiyədə olduğu kimi. Məsələn, Türkiyədə vətəndaş cəmiyyət təşkilatlarının, mən deyərdim ki, bir neçə yüzillik tarixi var. Osmanlı dönəmindən başlayaraq, gizli fəaliyyət göstərən cəmiyyətlər olubdur, qurumlar olubdur. Onlarda uzun müddət marifçilik hərəkatı, aydınlanma hərəkatı ayrı-ayrı belə deyək, dərnəklər şəklində davam edibdir. Xeyriyyə qurumları yaranıbdır, fəaliyyət göstəribdir. Sonra Atatürk dönəmində, məsələn, bir dönəm, bir 10-15 il
tutalım ki, bunlara çox ciddi stavka, çox ciddi dəstək verilib ki, o modernləşmə, çağdaşlaşma ideyasını Türkiyədə yayğınlaşdırsınlar, yayısınlar, yeni-yeni qurumlar yarandı. Və Türkiyədə artıq bugün biz nəyin şahidi oluruq? Yəni, beynəlxalq qurumlar olmasa da, dövlətin dəstəyi olmasa da bir ənənə var. Vətəndaş cəmiyyəti qurumlarını yaşatmaq, fəaliyyət göstərmək. Bəzən kəndlərdə, qəsəbələrdə biz bunu şahid olur. Amma bizdə məsələn bu proses necə oldu? Uzun illər Sovet dövründə, dönəmində biz yuxarıdan, yəni Komünist Partiyasının direktivlərinlə fəaliyyət göstərən tutalım ki, yaradıcı qurumlar olubdu, yaradıcı təşkilatlar olubdu, ictimai birliklər olubdu. Sonra SSRİ dağıldı, Sovet İttifaqı çökdü, müstəqillik əldə olundu və bir neçə təbii sifariş əsasında vətəndaşların sosial istəklərinə uyğun, ehtiyaclarına uyğun, siyasi ehtiyaclara uyğun qurumlar formalaşmağa başladı. Amma eyni zamanda da süni bir hərəkat başladı. Yəni bir nəfər, iki nəfərdən ibarət olan tutalım ki, qurumlar yarandı. Nə beyin mərkəzi idi, nə bir ictimai hərəkat idi və ətrafına gənclərimi deyək, ekspertlərimi deyək, mütəxəssisləri yığmadı. Yeni insanlar, simalar ortaya gətirə bilmədilər və belə də davam etdi uzun illər ərzində. Baxın, Azərbaycanda qadın hərəkatı, qadın hüquqları uğrunda formalaşa bildimi bu illər ərzində? Formalaşa bilməyibdi. Azərbaycanda gənclər hərəkatı formalaşa bildimi? Formalaşa bilmədi. Azərbaycanda tələbələrin haqlarını, hüquqlarını müdafiə edən qurum formalaşa bildimi? Yoxdur, mövcud deyil. Niyə bunlar baş vermədi? Ona görə baş vermədi ki, dediyim kimi bir sünilik vardı. Bir sünilik vardı, iki dövlətin ciddi şəkildə müdaxiləsi vardı. Yəni, Heydər Əliyev dövründə də, İlham Əliyev dövründə də yanaşma belə idi ki, maksimum şəkildə kontrolda saxlasınlar bu qurumları. Yəni, baxın, 96-cı ildə gənclər təşkilatlarının bir milli şurası yarandı. Bir çətir arxa altında bütün gənclər qurumlarını birləşdirdilər. Və həmin gənclər qurumunun koalisiyasının adını qoydular Vətəndaş Cəmiyyəti Qurumu. Amma o hücumlar olanda həmin o gənclər alyansı, həmin o hərəkat mı deyək, həmin o yüzlərlə qurumu birləşdirən qrup haradaydı? Və yaxud da QHT-ləri milli forumunu yaratdılar. Yüzlərlə QHT birləşdi orada. Amma həmin o QHT-lər, tutalım, qanunvericiliyə mürtəzi dəyişikliklər gələndə bunun səsini çıxartmadılar. Belə çıxdı ki, həmin o hüquq, ictimai birliklərin, təşkilatların fəaliyyətini məhdudlaşdıran, onları dövlətdən asılı vəziyyətə salan qanunların, normaların parlamentdə qəbuluna bunlar razıdırlar. Heç bir etiraz səslərini uzatmadılar. Bu artıq vətəndaş cəmiyyəti fəlsəfəsinə ziddir ki, vətəndaş cəmiyyəti təşkilatı belə bir prosesin baş verməsinə suskun qalır. Heç bir səsini çıxartmır. Bu onu göstərdi ki, yəni bizdə dediyim kimi təbii təməllər üzərində, həqiqi dəyərlər üzərində formalaşan vətəndaş cəmiyyəti qurumları çox az olub. Ümumilikdə sektorun özü, mən deməzdim ki, sırf təbii təməllər və dəyərlər üzərində formalaşır və nəticədə də 2013-dən başlayaraq ard-arda Azad Fikir Universitetinin üzərində baskılar, onların Nida hərəkatının üzvlərinin həbsi, onlara qarşı çıxışlar və çox adamlar məsələn Nida hərəkatına qarşı deyirlər ki, bu vətəndaş cəmiyyəti qurumu deyil. Mən mübahisə edirdim, deyirdim, necə yəni vətəndaş qurumu deyil. Bu gənclər birləşib burada, dəyərləri var, missiyaları var, heç bir zorakılığı təlqin etmirlər. Vətəndaş cəmiyyəti başqa zor necə ola bilər ki? Yəni, siz öz fəaliyyətinizi hökumətin direktivlərinə uyğunlaşdırmısınız deyən elə hesab edirsiniz ki, vətəndaş cəmiyyəti belə olmalıdır. Xeyr, üstündən neçə il keçdi, hələ də biz toparlana bilməmişik. Hələ də vətəndaş cəmiyyəti Azərbaycanda müstəqil bir institusional formada sektor kimi özünü göstərə bilmir. Vətəndaş cəmiyyət təşkilatlarının, QHT-lərin, ictimai birliklərin özlərinin gəlirlərini, onların gəlirləri olmur. Yəni, hansısa qrantlar əsasında çalışırlar müəyyən proqram üzərində. O baxımdan baş prokurorluqda başlamış cinayət işləri kökündən yanlış və tamamilə belə deyərdim ki, yanlış məzrədə aparılan istintaq prosesləridir və nəticədə də məhkəmələrdə də göründü ki, burada xeyli yanlışlıqlar var. Amma eyni dərəcədə, eyni şəkildə də mən onu vurulamaq istəyirdim ki, həmin cinayət işləri başlamamışdan öncə hakimiyyətin tutduğu xətt ona yönəlmişdi ki, bir sıra QHT-lər
öz grantlarını gizlədirdilər. Yəni, vericidən yayınırdılar, deyək ki, yayınmağa məcbur alırdılar. Bu necə baş verirdi? Deməli, qeyri-hökumət təşkilatı grant alırdı, bunu tələb edirlər ki, qeydən keçirsin. Qeydiyyətə müraciət edəndə qeydiyyətə almırdı Ədliyyə Nazirliyi. Ədliyyə Nazirliyi qeydiyyətə almayanda grantı, həmin təşkilatın grant olması, yəni bunun müəyyən bir məqsədə yönələn fəaliyyəti həyata keçirməsi dayanmamalıdır, davam etməlidir. Və sonradan başladılar iddia irəli sürməyə ki, tutalım siz niyə bunu qeydiyyətə almamısınız və vericiyə cəlb eləməmişsiniz. Bəli, mən razıyam ki, qeydiyyətə vericiyə də qeydiyyətdən keçməyən, qeydiyyət şəffaf şəkildə həyata keçirilməyən layihələrdə vericidən yayma halları olubdur. Yəni, olur, belə xeyli nümunələr var. Amma hökumət də o şəraiti yaratmamalıdır ki, qeyri-hökumət təşkilatları qrantlarını cizlətsinlər. Bunun üçün ən yaxşı yol məsəl üçün nə idi? Tutalım ki, hər bir QHT-nin qrantı hansısa bank hesabına oturur da, elə deyil. Həmin o banklara bir qayda yaratmaq olardı ki, tutalım ki, banklar bu layihələrin vericiyə cəlb olunmasından bağlı asan mexanizmlərə malik olsunlar. Tutalım ki, yenə deyirəm, Türkiyədə olduğu kimi. Məsələn, Türkiyədə qrant gəlir, bank hesabına oturur, bankdan arayış soruşurlar ki, bu nədir, bu vəsait? O da deyir ki, bu qrant vəsaiti. Deyir, onda get, tutalım ki, divan kurulu deyə bir qurum var, oradan bir arayış yetişirən ki, bu qrant kimi qeyddən keçirdir. O da gedir orada bildiriş verir, sonra avtomatik onlaymına arayış gəlir, həmin arayışı aparıb banka verir. Yəni, bunu yaratmaq olardı. Bunu etmədilər uzun illər ərzində. Maksimum çalışdılar ki, bu QHT-lərin qrant almaqlarını sıxışdırsınlar. İkinci, məsələn, vericidən cəlb olmaq məsələsi. Bayaq mən toxunmuşdum. 18% verici məsələsini qaldırdılar bir çox QHT-lərə qarşı. Bu yanlış idi. Məsələn, bizim özümüzə də dedilər ki, sizin qrantlarınız Ədliyyə Nazirliyinə QHT-dən keçməyib. Mən dedim, tamam, Heydər Əliyev Fondunun da qrantları QHT-dən keçməyib. Siz onlara 18% vericiyə cəlb eləmişsinizmi? Yəni, siz iddia edirsiniz ki, mən tutalım ki, Avropa Birliyindən aldığım qrant qrant deyil, çünki bu qeyddən keçməyib. Amma bunu qeyddən keçirməyən sizsiniz. Buna görə niyə məni və yaxud da təşkilatımı, mənim dostlarımı, həmkarlarımı ittiham edirsiniz ki, siz bunu kommersiya fəaliyyətinə yönəltmişsiniz? Siz vaxtında bunu qeyddə almalıydınız, almamışsınız. Yəni, bax, bu cümü belə deyə, prosedur halları istər-istəməz o verici tənzimlənməsinə xələl gətirirdi və hakimiyyət özü, mən deyərdim ki, dövlətin tətbiq etdiyi mexanizmlər özü bəzi QHT-ləri sürüşləyirdi. Xarici kapital ölkəyə təkcə belə deyək, investorlar vasitəsindən gəlmir. Həm də böyük donorlar var ki, onlar layihələr həyata keçirirlər, layihələri dəstəkləyirlər. Məsələn, təqaüd proqramları ayrılırlar, tutalım ki, ölkələrdə hansısa istiqamətdə fəaliyyətləri dəstəkləyirlər və bu maliyyə, birbaşa maliyyə yardımları qeyri-dövlət sektoruna yönələndə mən hesab edirəm ki, indiki reallıqda dövlətlə müqayisədə daha şəffaf şəkildə xərclənir. Çünki qeyri-hökumət təşkilatlarının, vətəndaş cəmiyyət qurumlarının, hətta ictimai birliklərin, fondların fəaliyyətini də şəffaflığı təmin etmək dövlət qurumlarına müqayisədə qat-qat mümkündür. Bir xeyli sayda donorlar Azərbaycanda çalışa bilmir. Bu, maliyyə itkisidir. Təsəvvürsə gətirin ki, hansısa tutalım, 5 milyonluq, 6 milyon evroluq Avropa Birliyinin bir layihəsi Azərbaycana ayaq tapır. Burada hansısa təşkilatlar arasında bölüşdürülür və onlar müxtəlif proqramlar icra edirlər. Bunun nəticəsində birincisi, xeyli sayda iş görülür. Yəni, məktəbdə tikilə bilər, baxçada tikilə bilər. Bunun sayəsində xeyli nəşrlər tərcüm oluna bilər. Tədbirlər təşkil oluna bilər, simpoziumlar, elmi konferanslar keçirilə bilər. Bunun sayəsində xeyli sayda yeni insanlar faydalana bilərlər bundan. Məktəblilər olsun, yəni müxtəlif qurum. Və nəhayət bu, çox sayda insanın yeni iş yeri əldə etməsi deməkdir. Sonucda bu kapital ölkədə qalır. Bu kapital bizim ölkədə
deməli xərclənir və bizim ölkənin ehtiyaclarına yönəlir. Və bu baxımdan belə bir kapitaldan imtina etmək mənə elə gəlir ki, ağılsızlıq deyil, bir qədər məqsədyönlü siyasətdir. Yəni niyyət burada odur ki, Azərbaycanda kapital bir əldə cəmləşsin, kapital üzərində nəzarət olsunlar. Niyə donorları Azərbaycanda buraxmaq istəmirlər? Ona görə ki, hakimiyyətin dəsti xətti budur ki, ölkəyə daxil olan maliyyə üzərində kontrollar olsun. Yəni, müstəqil qruplar, müstəqil təşkilatlar, müstəqil simalar bundan bəhrələnə bilməsinlər. Eyni şey götürək, məsələn, jurnalistika ilə bağlı, misal üçün. Tutam, bir var ki, Azərbaycanda Azadlıq Radiosunu, BBC, Meydan TV və ya bu başqa bu kimi tam ki kanallar fəaliyyət göstərirlər və onlar bəzi sahələrlə bağlı tam qrantlar əldə edirlər. Bir də var ki, məsələn, dövlətə yaxın, hökumətə yaxın strukturlar. Yəni, hökumətdən faydalanan, hökumətə yaxın olan media qurumları faydalana, müstəqilliklərini qoruya bilmirlər. Amma beləxalq qurumlardan olanlar, müstəqilliklərini qoruyurlar. Yəni, sabahları neysə müzakirə olanda mübahisəni peşə etikası müstəfsində, yəni etika kodeksi çərçivəsində həll edə bilirlər. Amma siz baxın, bugün ictimai televiziya və yaxud da Azərbaycan televiziyası və yaxud da özəl kanallarda biz hansısa etika kodeksi məsələsindən yapışıb nəyisə dartışa bilirikmi ki, müsahibələri düzgün təşkil edəmirsiniz, talk show-ları düzgün təşkil edəmirsiniz, informasiya bülletenləriniz balanslı deyil və s. və ilaxır. Biz bunları qoya bilmirik. Ona görə ki, bu kanalların maliyyə mənbəyi dövlət olduğu üçün və sifarişçi olaraq da dövlətdən çox yaramaz şəkildə asılı olurlar. Eyni şey də işte, vətəndaş cəmiyyəti sektorunda ki, bu maliyyənin axınına qarşıdır. Əlbəttə, içki var. İkinci bir içki beyin axınıdır. Bilirsinizmi? Bütün insanları dövlət sektorunda çalışdırmaq olmaz. Dövlətin də bir bəlli limiti var. Yəni, nə qədər iş yeri var ki? Ölkədə nə qədər holding çalışır? Ölkədə nə qədər insanlar xaricdə təhsil alınır və yaxud da ölkədə təhsil alınır? İstər hüquqşünas olsun, istər həkim olsun, istər başqa sahənin mütəxəssisi olsun. Buna qeyri-dövlət sektorunda da iş yerləri olmalıdır. Və qeyri-dövlət sektorunda da çalışmalıdır. Siz baxın, bir sıra şərqi və mərkəzi Avropa ölkələrində qeyri-dövlət sektorunda çalışan insanların sayı nə qədər çoxalır son illər. İstər, məsələn, Çernogoriya olsun, Serbiya olsun, bu Balkanlar, mən baxıram, Rumuniyada, Polşada, bu ölkələrdə qeyri-dövlət sektorunda çalışan xeyirsadə insan var. Və bizdə bu imkanlar olmayanda beyin axını başlayır. İxtisaslı kadrlar ölkəni tərk edir. Yəni, biz bu məsələdə təkcə maliyyə etkisində yol vermirik, həm də insan kapitalını itiririk. İnsanlar axıb ölkədən gedirlər. Savadlı kadrlarımız, gənclərimiz. Əgər hökumət düşünürsə ki, xaricilər narahatdırlar ki, Azərbaycanda nəyisə maliyyələşdirmir, yanılırlar. Mən sizə açıq deyim ki, o donorlar ki, Azərbaycanı maliyyələşdirirlər, gündə həmin o donorlar pullarını götürüb gedirlər başqa ölkələrə. Yəni, onlar Azərbaycanı maliyyələşdirməkdənsə fikirləşirlər ki, gedib tutalım, Gürcüstanda, Ermənistanda 2018-də o dəyişiklik oldu. Ondan sonra nə qədər donor təşkilatları ona maliyyə axını etdilər. Müxtəlif proqramları dəstəkləməyə başladılar. Bu kapitalı gətirməyin yolu, eyni zamanda ölkədə insanları saxlamağın yolu, bax, ölkəni açmaqdan keçir. Ölkədə bu prosesi tənzimləməkdən keçir. Mən yenə deyirəm, mən iddia eləmirəm ki, donorları ölkəyə buraxandan sonra dərhal sosial-iqtisadi problemlər həll olunacaq. Amma bu maliyyələşmə məsələsində, ictimai təşkilatların maliyyələşməsi, donorçuluq məsələsində yenilik gəlməlidir. Mən, bax, sizə şey deyim, bir neçə faktı deyim. Ölkədə bir neçə hadisə baş verdi. Son bu Tovuz olayları baş verdi. Siz təsəvvürünüzə gətirin ki, bu Tovuz olayları baş verəndə Azərbaycanda bir beynəlxalq təşkilat çalışmırdı. Bir beynəlxalq təşkilat fəaliyyət göstərmirdi. Amma Ermənistanda bir neçə kənd hücuma məruz qaldı, evlər sındı filan. Dərhal bir həyəcan siqnalı çaldılar. Başladılar beynəlxalq təşkilatlara müraciətlər etməyə ki, gəlin burada dəstək verin, biz bunları maliyyələşdirək. Eyni şeyi Dağlıq Qarabağda Qondarma Respublikanın rəhbərliyi həyata keçirir, donorlara müraciət edir və bir neçə donorlar da var ki, gəlib orada çalışmaq istəyirlər, çalışırlar. Yəni, siz ölkəni qapanmaqla nəyə nail olursunuz? 2014-də ATƏT-in Bakı ofisini buradan qovdular. ATƏT-in Bakı ofisi burada olsaydı, Tovuz olaylarında, misal üçün,
Birinci əl informasiyanı əldə edəcəkdir ki, ölkədə nə baş verir, nələr həyata keçirilir. Həmin o qurum tutalım ki, hansısa layihələri dəstəkləyirdi Bakı ofisi. Və başqa donorlar olsunlar. Tutalım Avropa İttifaqını götürək. Böyük donordur. Bu regionda ən ciddi maliyyə institutudur, maliyyə təşkilatıdır. Həm Gürcüstanda, həm Ermənistanda, amma Azərbaycana gəlib çatanda ancaq layihələrini dövlətlə birgə həyata keçirir. Yəni mən düşünürəm ki, həm universitetlər, həm analitik mərkəzlər, ictimai birliklər, media orqanları bu maliyyə axın maliyyədən yararlanmalıdırlar. Bunu hökumət düşünür, mənə elə gəlir ki, onlar yumşaltmağa məcburdular. Yumşalmağa gedəcəklər. Vaxtında mən 2011-ci ildə, ya 12 ildə yadımdan çıxıb, Əli Həsənovun şöbə müdürü olduğu dönəmdə bir görüşə dəvət etmişlər. Ki, dialoqdur. Getdik, oturduq, bir 60-a yaxın vətəndaş cəmiyyəti fəal idi. Jurnalistlər vardı, mediadan mütəxəssislər də vardı orada. Və biz, orada mən təklifimi sözləndirdim ki, yaxşı olar ki, biz tematik dialoq aparaq. Müəyyən temalar üzərindən gedək. Yəni, tutan vətəndaş cəmiyyətinin problemləri, hüquqi normalar filan peşməkən, biz bunları bilirik. Avropa Şurası Venesiya Komissiyasının tövsiyələri var. Açın onu, baxın. Orada yazılıb ki, Azərbaycanın qeydi qanunvericiliyi, qrant haqqında qanun, sərbəst toplaşma haqqında qanun, siyasi partiyalar haqqında qanun dəyişilməlidir. Vəkillik haqqında məsələlər yenidən baxılmalıdır. Bunlara baxın. Yəni, vətəndaş cəmiyyəti kompleks yanaşmanı tələb edir. Siz vəkillik institutunu təkmilləşdirməlisiniz. Siz sərbəst toplaşma azadlığına bağlı qanunları təkmilləşdirməlisiniz. Siz ictimai birliklər və fondlar haqqında qanunu dəyişməlisiniz. Siz vergilərlə bağlı qanunvericiliyə dəyişiklik etməlisiniz. Qrant haqqında qanuna dəyişiklik etməlisiniz. Yəni, kompleks əlinizdədir, parlament var. Sifar, yəni, çağırın, komitəyə tapşırın və yaxud da bir təşəbbüslə çıxış edin, bunu dəyişir. Mən bunlardan danışmaqdan yorulmuşam. Mən danışmaq istəyirəm siyasi məhbuslar məsələsində. Mən niyə vətəndaş cəmiyyətində fəaliyyət göstərirəm? Onun üçün fəaliyyət göstərirəm ki, Azərbaycanda siyasi azadlıqlar boğulur. Mən vətəndaşların ictimai-siyasi həyatda iştirak hüquqlarından yanayam. Gəlin onu müzakirə eləyək. Gəlin görək ki, 7 icra hakimiyyətləri necə çalışır. Gəlin bundan danışaq. Gəlin siyasi məhbuslar məsələsindən danışaq. Gəlin ölkədə sərbəst toplaşma azadlığından danışaq. Avropa İnsan Hüquqları Məhkəməsinin qərarları var. Seçkilərlə bağlı. Niyə icra olunmur? Gəlin onları danışaq. Yoxsa mən oturacağam, siz mənə danışacaqsınız ki, Azərbaycan dünyadan təcrid olunub, nağıllar yenə eşidəcəm. Yəni, bitib. Biz 20 ildir bu şeyləri eşidirik. Ona görə mən bu cür dialoqlara imitasiya kimi baxıram və mən tərəfdarıyam ki, substantiv dialoq olmalıdır. Necə keçmiş Elmar Məmmədiyorov deyirdi ki, ermənilər substantiv dialoqdan yayınırlar. Eyni şəkildə Azərbaycan hakimiyyəti, Azərbaycan vətəndaş cəmiyyətindən substantiv dialoqdan yayınır. Substantiv dialoq odur ki, biz oturaq neftçilərin hüquqlarından danışaq. Biz oturaq Azərbaycanda yerli səviyyədə infrastrukturdan danışaq, məktəblərin vəziyyətindən danışaq, təhsilin vəziyyətindən danışaq. Çağırın təhsil üzrə ekspertlər. Mən təhsil eksperti deyiləm. Amma var bu sahədə ekspertlər. İşsizliklə bağlı problemlər var. Gəlin ondan danışaq. Ekspertləri dəvət edin. Seçkidən danışmaq istəsəniz, bəli, mən gələrəm, iştirak edirəm. Amma orada əgər siyasi məhbuslardan, siyasi azadlıqlardan danışılmarsa, mən gedib orada nəyə danışacağım? Bizim saytımızda daxil olsanız, yəni biz tutalım ki, seçkilərlə bağlı bir təkliflər paketimiz olub, seçki məcəlləsi. Sonra bizim olub tutalım ki, son illər, mən deyərdim, ictimai birliklərlə bağlı təkliflərimiz olubdur. Bizim olubdur, sərbəst toplaşma azadlığından bağlı, referendumdan bağlı olubdur. İndi biz, məsələn, hal-hazırda üzərində işləyirik, könüllü qaydada ekspertlərlə razılaşdıq. Covid pandemiyasından bağlı hüquqi vəziyyət. Məsələn, tövsiyələrimiz var ki, mən indi sizə açıqlayım. İnzibati xətalar məcəlləsindən su istifadə edirlər. Kimə gəldi cərimə kəsirlər, kimə gəldi həbs edirlər. Yəni, yaramaz belə bu yanaşma. Azərbaycanın faktiki olaraq COVID-19 pandemiyası dönəmində polis dövlətinə çeviriblər. Yəni, COVID-19-un Azərbaycanda assosiasiya doğurur polislə, polis uniformasından. Bu, yaramaz yanaşmadır. Bu, siyasət dəyişilməlidir. Və biz bunu təklif edirik, bu günlərdə açıqlayacaq. Ki, olmaz bu yanaşma. Necə olur ki, Wales-də, İngiltərədə tutalım ki,
Vətəndaşlar cərimə ilə yalnız, xəbərdarlıqla kifayətlənirlər. Ukraynada yalnız cərimə ilə kifayətlənirlər. Amma Azərbaycanda küllü miqdarda həbslər var. Nəinki həbs edirlər? Divara düzürlər, şəkil çəkdirirlər, aşağılayırlar insanları. Sonra bütün telekanallarda göstərirlər ki, bu adam peşmandır etdiyi əməllərin. Ay kişi, bunun əməli nədir, bu nə tör edib ki? Yəni, insan maskası çıxıb küsəyə, SMS-i çıxıb küsəyə. Yəni, insana bu cür yanaşma, bu cür davranma dəxli yoxdur. Bu nə rejimdir? Doğru deyil və biz təklif edirik ki, dəyişin siyasətinizi. Hakimiyyət təzə başlayanda COVID-19-a özü inanmırdı. Hansı addımları attılar? Nazirlər Kabineti sərəncamları, Nazirlər Kabinetinin bəyəmə o sərəncamları vermək, qaydalar tətbiq etmək, xüsusi rejim tətbiq etmək, konstitusiyon hüququ var, yoxdur. Azərbaycanda COVID-19-dan bağlı, karantinlə bağlı, parlamentin qəbul etdiyi heç bir qanun yoxdur. Azərbaycanda insan hüquq azadlıqları COVID-19 dönəmində konstitusiya zid şəkildə məhdudlaşdırılıb. Bunu, siz əgər bu prosesə özünüz barmaqarası yanaşırsınızsa, səbrqatı ciddi şəkildə qurmursunuzsa, inandırma, təşviq etmə, stimullaşdırma işlərini aparmırsınızsa, yəni özünüz sid qürəkdən bu prosesdə həqiqətən pandemiyanın qarşısında alınmasında iştirakçı deyilsinizsə, şəffaflığınız ümumiyyətlə yoxdursa, ki biz bilmirik nə qədər çarpayı yeri salamatdır, nə qədər adam yoluxub, yoluxanların xəritəsindən bizim xəbərimiz varmı? Deyir ki, insanlar inanmır. Tamam, insanlardan biri mən. Deyir ki, Şəkidə yoluxdu, Gəncədə yoluxdu, başqa ölkələrdə məsələn yoluxmanın xəritəsini cızırlar. Düşünürəm ki, birinci bir növbədə biz bu proses başlayanda təzə-təzə vətəndaş cəmiyyəti qurumları resursundan istifadə etmək olar. Məsələn, sizə bir faktı deyim, təxminən 20-yə yaxın qrup yaradıldı, sosial ehtiyacı olan insan ailələr tapıldı, onlara yardım etməyə başladılar. Mən özüm qısa müddət ərzində 60-dan artıq ailədən məlumat almadım ki, mən deyəndə, yəni mən və dostlarım ki, biz cəmlədik bir yana, sonra iş adamlarına falana yönəltdik, imkanlı şəxslərə. Yəni, bunlar hamısı vətəndaş cəmiyyəti işidir. Yəni, dövlətin heç bir müdaxiləsi olmadan insanlara ərzaqlar alındı, evlərinə aparıldı, müxtəlif yardımlar göstərildi. Deməli, vətəndaş cəmiyyətinin resursundan istifadə etmək olar. Yəni, ən azından vətəndaş cəmiyyətində nə var? Çünki biz vətəndaş cəmiyyəti insanların eşidilən səsidir. Yəni, siz dövlət olaraq ola bilər ki, bütün hansısa kənddə, hansısa uzqar bir rayonda yaşayan insanı xəbərsizsiniz, eşidə bilmirsiniz. Amma biz ona daha yaxşı nüfuz edə bilirik. Yəni, dövlət bu məsələdə əməkdaşlıq etməli. Məsələn, əməkdaşlığın ən mükəmməl formalarından biri ola bilərdi ki, məsələn, dövlət desin ki, tamam, yerlərdə 190 manatla bağlı müavinəti düzgün eləmirlər və yaxud da sayt çalışmır yaxşı. Kimdə əlavə məlumat varsa, versin bizə. Bir komissiya yaradıram. Və yaxud da operativ qərargaha deyərdir ki, 4 yer, 5 yer ayırıram ki, vətəndaş cəmiyyəti təşkilatları rotasiya ilə orada təmsil olunsunlar. Ekspertlər çağırıram. Tibb üzrə tutalım ki, hüquqşünasları dəvət edirəm. Yəni, istək olmadı da, istək yoxdur.